Günün birinde mənə yenə oğlum zəng vurdu, dedi ki, belə çox təşvişlə filan nə. Dedi, ata eşidirsən, eşitmirsən, bilirsən, eşitmirsən, dedim, nədir? Dedi, Nüsrət əmi qəziyə düşüb. Dedim, çox əzilib, maşını filan nə. Dedi, nə əzilib, Nüsrət əmi ölüb. Ölüb, xəbər yayılıb ki, Nüsrət əmi ölüb də qəzada. Mənsə buna advoy verdim, çox telefonu söndürdüm. Və mexaniki olaraq, başqa telefon bilmirəm, ev telefonları zaten, mexaniki olaraq götürdüm ki, telefonu uşaqlarında olar filan, telefonu yığdım Nüsrətin öz telefonunu. Bir də gördüm Nüsrət o bir tərəfdə telefona cavab verir, hə qardaş, nə var, nə yox. Dedim, hə sən yaşayırsan, sənə bir şey olmayıb. Dedi, yox, ölümdən qurtarmışam. Dedim, onda düş şəhətə, onda yaşayırlar Şişə Bazarın yanında, Cavit Prospektində. Cavit, dedim, düş evin yanına gəlirəm, təcilli. Gəldim, dedim, nə istəyirsən, sən bu... Dedi ki, mənim maşınımı vaqon 20 metrə sürüyüb, maşın yoxdur, amma mən sağ çıxdım da. Dedim ki, oturdum, dedim, nə istəyirsən, sağ çıxmışsan da, ürəyində nə istəyirsən. Dedi ki, ürəyimdən Qəbələdən su içmək istəyirəm, yaxşı bulaq suyu. Deyirlər, o Qəbələ restoranlarında olur filan. Getdi 8 kilometrə, indi o girişdə bir Qəbələ restoranı vardı, bu zaten qamışdan örülmüş bir köşk tapdıq. İkimiz oturduq, yanımızda bir adam da vardı, indi unutmuşam. Oturduq, dedi ki, bilirsən, belə, qardaş, belə bu. Mən indi ölmüş olmalıydım. Allah məni saxlayıb. Və başıma bir iş gəlsəm, sən mənim ən yaxın dostum kimi, hökmən orada mənim məza tabutum, nə bilim o cənazəm üstündə bir söz deyəcəkdin. Xayiş eləyəm. Xayiş eləyəm bu sözü. İndi deyəm, mən ona qulaq asmaq istəyirəm. Dedim, sənin başın xarabdır. Dedim, yox, xayiş eləyəm bu sözü deyəsən. Və mən zarafata saldım. Ona, onun haqqında deyəcəyim bütün sözləri dedim. Sən bizim ədəbiyyatımızda kimsən, sənin yerin nədir, sən cavanlarsın, kimsən dostlarsın, kimsən filan filan. Onun da gözü yaşarıb, mənim də gözüm yaşarıb, talihdir də. Heç ağlıma gəlməzdi ki. Nəysə belə bir, və o bizim son görüşümüz oldu. Yox, sağ olun, Sabir müəllim.